Kırmızı Kasaba adı tarihi hardasa 20. geçen asrın 20. yıllarına gidip çıkıyor. Mesela oradaki Çar dövründe bu kasabanın adı Yevreyske Slobada gidildi senedlerde. Bazen de Slobada, bazen de Yevreyske Slobodka. Tabi Yahudileri hansı ki halihazırda Kırmızı Kasabede yaşıyorlar. Bunların kasabede yaşama tarihi 280 ilden yukarıdır. Bu 280 il arzında kasaba Kuba rayonunun ümumiyetle Kuba şehrinin ayrılmaz bir hissesi olarak hemşe Kuba'da yaşayan bütün milletlerden dostluk şeridinde yaşayırlar. Dünyanın etnik haritasında özne məxsus tarixi ilə seçilən Yahudilərin Şərqi Qafqazda kök salan hissələri əsasən Azərbaycan və Dağıstan ərazilərində yaşayırlar. Qeyd etmək lazımdır ki, Yahudilik bu torpaqlarda tarixən dağ Yahudiləri ilə təmsil olunub. Biz heç vaxt Quba'da, bizim rayonda ayrı seçkili görmemişim. Ümumiyetle ben size diyeyim, eğer biz bir günleri Quba'da yaşayıp Azerbaycan sesini, Azerbaycanlının sesini eşitmesek biz darıxarıq. Ona göre ki biz verdiş almışız. Eğer biz bu sesi eşitmezsek, aramızda olan günde bu münasebetler olmasa biz özümüzü tenha sayar. Bu torpaqlarda yaşamağımız ve bu xalqla bu uzun əsrlər boyu biz doğmalaşmışıq. Biz qardaşlaşmışıq. Eğer biz qardaşlaşmışıqsa da deməli, bu torpaq, bu məmləkət, bu xalq bizim üçün münbit bir torpaqdır. Bizim həyat şəraitimizə, bizim milli mənəvi dəyərlərimizə uyğun olan bir torpaqdır. Dağ Yahudilərini İsraildə Qafqaz Yahudiləri də adlandırırlar. Qafqazda yaşayan bu xalqın adı ilə bağlı müxtəlif fikirlər var. İvrit dilində Yahudilər, Yahudimlər adlanırlar. İdilər yaxud İdişlər. Demək olar ki, dünyanın müxtəlif ölkələrinə səpələnmişlər. 721-ci ildə Assur padşahı 2. Sarqonun Yahudi çarlığını işğal etməsi nəticəsində, Yahudilərin bir hissəsi köçürülməyə məruz qalıb. Və Misir ərazisinə, Afrikan şimal hissələrinə, İspaniya ərazisinə köçürülməyə məruz qalmışlar. Yahudilər Misirdən çıxardıqdan sonra Kınan torpaqlarına giriblər. İndi bugünkü gündə biz oranı Yerusalim deyirik. Yəni Qüds kimi də deyirlər oraya. Orada Davud Peyğəmbərin oğlu Süleyman Peygamber orada məbəd tikib Yahudilər üçün. Orada gündəlik 3 dəfə qurbanlıq getiriblər. Biri səhər, biri günorta, biri də axşam vaxtı. Bizdə qanunda belə bir şey var ki, yəni biz qurbanlığı sadəcə olaraq o məbəd olan yerdə gətirə bilərik. O qurbanlığı kəsə bilərik biz onu. Ona görə ondan qırağda bizdə qurbanlıq heyvan kəsməyə ixtiyar yoxdur. Biz kəsə bilərik sadaqa kimi, paylaya bilərik onu kasiblara. Amma qurbanlıq adı deyib onu kəsmək olmaz bizdə. Ona görə o qurbanlığı kəsə bilmirik deyənə bizi üçün qoyublar gündəlik 3 dəfə ibadət. O qurbanlıqları əvəz edən ibadətlər. Bir səhər ibadətidir, şəxarit deyirik biz ona.
Biri günorta, minxadı onun adı. Biri de akşam ibadeti, akşam kurbanlığının yerine onu da arvit deyirik biz. Bir şey sizin dikkatinize çattırırım. Biz ibadete başlayanda oradan azan sesi eşitir. Adama bir növ lezzet edilir ki orada azan sesi gelir. Burada ibadet gelir. Bütün bunlar onu gösterir ki bizim dillerimiz de birbirine yakın. Biz bilirik ki Sovet dövründe, ateizm dövründe sinagoglar, mescitler, kiliseler hamısı bağlanıp o cümleden kasabada da sinagoglar bağlanmıştı. Ancak müstakillik dövründe Ulu Önder Heydər Əliyev hakimiyete kaydanda bizde, ahalide, erazide şerait yarandı ki cemaat öz din adetlerine, enelilerine kaydısın. VI əsrdə, yəni 597-ci ildə və 586-cı ildə Babil padşahı 2-ci Novoxosonarın dövründə yenidən o 2 dəfə Qüdsü işğal etmiş və bu işğaldan sonra artıq yəhudilər deməli yenə müxtəlif ərazilərə köçürülməyə məruz qalmışlar. O cümlədən Cənubi Azərbaycan ərazisinə onların bir hissəsi köçürülmüşdür. Ümumiyyətlə bizim əhali, dağ yahudiləri Azərbaycan torpaqlarına Səsənilər dövründə gətirilib və o vaxtdan bu ərazidə demək olar ki, müəyyən mənbələrə görə 200-dən Dərbənddən Bakıya kimi 250-dən yuxarı Yahudi məskəni olub. Və Yahudi məskənləri də o biri əhalinin məskənləri kimi əsasən dağlarda yerləşib. Bizim dağ Yahudilərin, Qırmızı qəsəbənin dağ Yahudiləri bundan qabaq, qəsəbədən qabaq buradan bir 5 kilometr yuxarı dağa yaxın məskəndə, Qulqat adlı məskəndə yaşayıblar. Və sonradan onlar yavaş-yavaş, o birin kəndlər ki, Azərbaycanlı Ləzgi kəndləri kimi yavaş-yavaş düşüblər aran hissə. 18-ci əsrin ikinci rübündə Rusiya, İran, Türkiyə və bir sıra yerli hökmədarlar arasında Dağıstanın bəzi ərazilərini ələ keçirmək uğrunda gedən mübarizə nəticəsində dağ yəhudilərinin vəziyyəti son dərəcə pisləşir. 1730-cu ildə İran sərkərdəsi Nadir Dağıstanın bəzi rayonlarını ələ keçirir. Burada gedən döyüşlər zamanı dağ yəhudilərinin də bir neçə yaşayış məskəni yerlə yeksan edilir. Qırğından xilas olan yəhudilərə Qubada Quba xanı Hüseyin xanın qəyyumluğu ilə sığınacaq verilir. Bizim əcdadlarımız bura qəsəbənin əsasını qoyublar 1730-cu illərin əvvəlində. Hələ o vaxtı Quba xanlığı Xudatdan öz mərkəzin Qubaya köçürtən vaxtı olub və Quba xanı Hüseyin Əli xan olub. Və 1758-ci ildə Fətəli xan hakimiyyətə gələn vaxtı qəsəbə inkişafa başlayıb. Yəni o qəsəbə cəmaati ilə, qəsəbə əhalisinə elə yanaşıb ki, nəinki qəsəbəlilər, ətraf torpaqlardan da, ətraf mahallardan, hətta İranın Gilan bölgəsindən cəmaat köçüb gəlib bura. Çünki eşidiblər ki, belə bir xanlıq var, orada yahudilər sərbəst, firavan yaşaya bilirlər. Şair deyir ki, qardaş arxalanar ancaq qardaşa, bu dünya durduqca firavan yaşa. Sənəy qollarımın qüvvəti qardaş, daimə dizimin taqəti qardaş.
Ona göre de eğer biz birbirimize kardeş değilikse, demeli kardeşlik odur ki, birbirine arkalanmak, birbirine kömek olmak, birbirine heyan olmak. Çünkü bu uzun esirler beri bu halk hemşe bize heyan olup, bizi bütün şer kuvvelerden koruyup ve hemşe de bize arka dayak kömek olublar. XIX əsrdə Cənubi Qafqazı istila edən Rus İmperiyasının əsgərləri Yaponculu Yahudiləri görəndə onlara Dağ Yahudiləri adını veriblər. Sovet hakimiyyəti dövründə bolşeviklər, deməli Yevreyski Slobodanı adını dəyişib elədilər Qırmızı Qasaba. İkinci Dünya Müharibəsi illərində Alman qoşunları Şimali Qafqazın Dağ Yahudiləri yaşayan bəzi rayonlarını işğal edib. Dağ Yahudiləri ilə Avropa Yahudilərinin qarışıq yaşadıqları, Slavotsk və Pitigorskidə bütün Yahudilər məhv edilib. Alman faşizminin işğal etdiyi Krasnodar diyarında, habilə Kırımda, Dağ Yahudilərinə məxsus bəzi kolxozlarda əhalini kütləvi qırğına məruz qoyublar. Ümumiyyətlə, Dağ Yahudilərinin Qafqaza gəlişi ilə bağlı və mənşəyə haqda tədqiqatçıların fikirləri fərqlidir. Bəzi fikirlərə görə ən qədim Yahudi icmalarından olan Dağ Yahudiləri mənşəcə bir vaxtlar Assuriya və Babil şahları tərəfindən Midiyada məskunlaşdırılan İsrail oğulları nəslinin törəmələridir. Mənşəcə bir vaxtlar Assuriya və Babil şahları tərəfindən Midiyada məskunlaşdırılan İsrail oğulları nəslinin törəmələridir. Onların əcdadları Yahudiliyə ilk iman gətirən insanlar olub. Dağ Yahudiləri Fars dilinin qədim Arami və Yahudi sözləri ilə qarışıq bir ləhcəsi olan Tat dilində danışırlar. Azərbaycanlıların bizə qarşı olan hörmət əlaməti olaraq biz öz dinimizi saxla bilmişik. Çünki dinlər arasında olan münasibətlər, dostluq münasibətləri olub, bir-birinə qarşı olan bu münasibətlər hörmət münasibətləri olub. Havva, Nagila, Havva, Nagila, Havva, Nagila, Zeynəs Meyxan. Havva, Nagila, Havva, Hələ Azərbaycanda Sovet hökuməti qurulmamışdan qabaq, Azərbaycan xalqı ilə Yahudi, Dağ Yahudiləri o dərəcədə qaynayıb qarışıblar ki, o vaxtı, o dövrü burada adlı-sanlı tacirlər olub, varlı insanlar olub. Bəzən obadan gəlirdilər Azərbaycanlılar müəyyən bayramlarda, müəyyən məscidimi, yegecavəni bəzətmək üçün onlardan qızıl-gümüş eşyalar istəyəndə, onlar onu sahib onlara heç vaxt verməyiblər. Götürüb veriblər, onlar da bilirlər ki, o dərəcədə etibar var ki, etibarlı xalq ki, Azərbaycanlılar, Yahudilər o dərəcədə qaynayıb qarışıblar ki, Qabul eləyəndə də onu sahib qabul eləmiblər. Bugünkü Azərbaycan, Azərbaycanda yaşayan başqa xalqlara qarşı necə də tolerantdır. Necə də onların adət ənənələrinin çiçəklənməsinə, milli mənəvi dəyərlərinin saxlanmasına necə də Azərbaycan onlara dayaqdır. Tolerantlıq sözü nədir? Tolerantlıq bir-birinə münasibətdə bir-birinə gözəşdə yetmək, bir-birini başa düşmək, bir-birinə hörmət eləmək, bir-birini düzgün başa düşmək və s. və s. bir-birinə hörmət. Belə münasibət heç bir yerdə yox. Bizdə Yahudilərdə bayramlar çoxdur. Bizdə şənbə böyük bayram kimidir. 5-ci gün biz Şənbəyə hazırlaşırıq. Belə biz onu böyük sayırıq ki, yəni Allah Taala dünyanı yaradanda yazılıb ki, orada 6 günə dünyanı yaradıb, insanı yaradıb, 7-ci gündə istirahat edib. Yəni bizə də buyurub ki, siz də 6 gün işləyib, 7-ci gündə
istirahat edirsiniz. Yani biz bunu bir bayram kimi keçiririk. Bizdə Pesah bayramı var. Bu Fətirxana da deyirlər, ona burada yerli əhali. Pesah bayramı biz Misirdən küləlikdən azadlığa çıxan bayramımızdır. Sonra bizdə Pesah bayramından sonra gəlir Şavuot bayramı. Şavuot bayramı Tövratın bizə verildiyi bayramdır. Sonra bizdə gəlir ondan sonra Yeni il bayramı. Yəni bunu Roş Hoşana deyirik biz. Bizim hörmətli prezident hər il o bayramda çıxış edib, Yahudiləri təbrik edir bayramdan. O bayramda bizdə ibadətlər olur, bayrama ayət ibadətlər. Süfrədə mütləq bal olur, alma olur, almanı çürəyi bala qoyub yeyirlər, bayramı deyirlər necə keçirtirsən, sən necə başlayırsan, hələ də yeyir. Ona görə şirin başlayırlar ki, bütün el şirin geçsin yəni. Pesah, Pasxa, onlar yaz bayramı adlanırlar. Onların da özünə məxsus payız bayramları, ümumiyyətlə müxtəlif bayramları xalq arasında geniş yayılmışdır. Məktəb səviyyəsində Dağ Yahudilərinin tarixi bayramları təntənəli şəkildə qeyd olunur. Bu məktəb məncə belə deyə bilərəm ki, mən respublikada, bəlkə də deyə bilərəm ki, dünyada yeganə məktəbdir ki, dövlət məktəbi olmasına baxmayaraq, bu məktəbdə 3 dinə məxsus olan bayramlar təntənəli şəkildə biz qeyd edirik onu. Bunlar nələrdir? Bizdə Roş Hoşana bayramı var, bizim yeni il bayramımızdır, Dağ Yahudiləri bayramıdır, Xristiyanların o yeni il bayramıdır, yol keşənliyi deyirik biz, onu təntənəli şəkildə qeyd edirik. Bizim Azərbaycan xalqının Novruz bayramıdır, biz onu təntənəli şəkildə qeyd edirik. Və digər bayramlardır, yəni bu üç adını çəkdiyim bayramlar hamısı məktəbdə mavi işıq gecəsində, gecəsi formasında həyata keçirilir, yüksək səviyyədə həyata keçirilir. Bugün Azərbaycana ən iri qüdrətli dövlətlər onun fikri ilə razılaşırlarsa, əlbəttə biz buna fəxr edirik. Və fəxr etməliyik də, düzdür, istər daxili düşmənlərimiz, istər xarici düşmənlərimiz, Azərbaycanın bu dinciliyini istəyəməyənlər çoxdur. Lakin nə qədər çox olsalar da, Azərbaycan xalqı mətin xalqdır. Bizim möhtərəm prezidentimiz bu qəsəbədən körpü ilə gəlib keçəndə, başqa regionlara gedəndə ayaq saxlayır, mütləq bizimlə görüşür. Görüşür, bizim problemlərimizdən xəbərdar olur. Lazımı köməklər göstərir bizə. Biz onunla fəxr edirik. Gözlərində açılır bu millətin səhəri. Sənin adınla bağlı bu xalqın hər zəfəri. Qədəmin dəyən yerdə səhralarda gül açır. Gülüstanə çevrilir, yurdu kəndi şəhəri. Sən hələ bir zirvəsən, küləklər deynəyəcək. Dünənim bugünümsən, səninlədir gələcək. Nə qədər Azərbaycan, nə qədər bu millət var. Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Dahi Ulu Öndərin sözləri, onun hər bir fikri bizim üçün böyük bir ensiklopediyadır. Qoyub gedib bugünkü gün, sonraki günlərimiz üçün də və dünyada ələnçi dahi şəxsiyyətlər tək-tək gəlir gedir. Və biz hamımız milliyyətindən asılı olmayaraq fəxr edirik ki, bizim Ulu Öndər Heydər Əliyev kimi bir rəhbərimiz olur. Thank you.
Dağ yahudları yerli əhali ilə çox sıx qaynayıb qarışmışlar və hətta bu toy adətləri yerli əhalinin toy adətlərinə çox oxşuyur. Toy adətlərində də qeyd etdiyimiz kimi araçı deyirlər, qız evinə göndərilir, sonra elçilik mərhələsidir. Yahudlar arasında da bu həri nişan mərhələsi olur və nişan mərhələsi rəvvinlərin müşayiəti ilə olur. Tarixən yerli azərbaycanlılarla birgə qonşuluq şəraitində yaşayıb sıx təmasda olan dağ yəhudiləri həm də öz dinlərinə, adət-ənənələrinə, həyat və düşüncə tərzlərinə sadiq qalıblar. Nişan olanda biz yığışırıq cəmaat, qovum ağrabamızı yığışır. Orada ravini də dəvət edirlər, ravin orada ibadət edir, orada onların razılığını soruşur. Yəni qızla oğlanı, yəni razıdırlarmı, razı deyil. Yəni bu adətlə dinlə olmalıdır. Sonra orada ibadətini eləyib gedirlər. İndi bu qalır bir də dinə görə toy. Evdən gəlini çıxartanda, vağzalıyla çıxartırsa, dağ yahudiləri də gəlini evdən beynini köçürəndə həmən mahnı üstündə, vağzalı çalmış sonra gəlin evdən çıxır. Burada yəni görürsünüz ki, nə qədər biz yaxınıq. Bugünkü gündə dağ yahudiləri Azərbaycanın bütün nöqtələrində yayılıb. Yəni haldır ki, bu insanlar yəni bunları necə deyirlər, tali belə getirib ki, bunlar dünyanın bütün ölkələrində yaşayırlar və yaşadığı dövlətdən, harada məskunlaşmasından asılı olmayaraq onlara sual verəndə hardansız siz? Onlar bir kəlmə deyirlər, mən Azərbaycandanam. Azərbaycanda xüsusilə Qubada yaşayan xalqlar, millətlər bir ailəyə oxşayır. Bunlar elə bil ki, qış ayında bir toqal ətrafında yığışıb sinirlər. Elə buna oxşayır. Biz heç bir, Allah şükür, biz fəxr edirik ki, bizim belə bir dövlətimiz var, bizim bu cür dövlət başçımız var. Azərbaycanın digər xalqları kimi dağ yahudilərinin də özlərinə daimi vətən seçdikləri bu torbaqlara bağlılığını, lazım gələrsə bu yerlərin hər qarışı uğrunda canlarından, qanlarından belə keçməyə hazır olmalarını elə milliyyətcə bu xalqa mənsub olan onlarla insanlarımızın timsalında görmək olar. Lazım gələrsə biz öz canımızdan da, qanımızdan da keçməyə hazırıq. Buna misal olaraq bizim onlarca dağ yahudi vətəndaşı, bizim Azərbaycan xalqının vətəndaşı, dağ milliyyətcə dağ yahudi olanlar Qarabağ döyüşlərində sinə gəliblər, öz canlarını fəda eləyiblər. Bugün bu torbaqların digər aborigenləri kimi müasir Azərbaycanın qəhrəmanlıq salnaməsində dağ yahudilərinin də imzasını görmək üçün təkcə doğma Qarabağımız uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olan milli ordumuzun əsgəri, Azərbaycanın milli qəhrəmanı Albert Agarunovun adını çəkmək kifayət edər. Doğulmuşam burada, yaşayıram da burada. Ay, işini məcbur eləm. Gəlb torpaq qorumaq. Nə qədər torpaq qorumaq? Müharibəyə baxın, necəm.